Sen ben yeğenem bu keder, Allah çaşatam ola yanında. Yüreğimi sevdilerin değil makama, bilmirem bu şehir can verende. Ne vaziyet eledi, ne vaziyet eledi. Ama gelmeden bu keder atana, her nasıl gelip ben ölürem. Zaten ya sen yarar ya ya sen şehitler el yekmeden dostlar videonu izlememişten evvel kanala abone olun. Cəlilabad rayonunda Vətən Müharibəsi şəhidi Hüseyn Qasımzadənin anım mərasimi keçirilib. Tədbirdə şəhidin ailə üzvləri, yaxınları, rayon icra hakimiyyətinin məsul şəxsləri və ictimaiyyət nümayəndələri iştirak ediblər. Qasımzadənin şəhidliyi zirvəsinə yüksəlməsinin il dönümü münasibəti ilə keçirilən anım mərasimində onun vətənpərvərliyindən və döyüş yolundan danışılıb. Bildirilib ki, Qasımzadə hələ məktəb yaşlarından vətəninə, millətinə və xalqına bağlı bir insan olub. Tədbirdə qeyd edilib ki, Qasımzadə peşəkar boksla məşğul olub və o, hələ uşaq yaşlarından idmana böyük maraq göstərib. Ona görə də bu məşğuliyyətini davam etdirib, dəfələrlə Respublika və Zona birinciliyinin qalibi olub. Hüseyn Qasımzadə həmçinin məktəb yaşlarında idmanın Yunan-Roma güləşi növü ilə məşğul olub və bu idman növündə dəfələrlə uğurlar qazanıb nailiyyətlər əldə edib. Daha sonra Hüseyn 2014-cü ildən idmana olan marağını kickboxinglə davam etdirib. O, bu idman növü üzrə də keçirilən bir çox yarışlarda yeni-yeni uğurlara imza atıb. Bildirilib ki, Hüseyn hələ uşaq yaşlarından həm yaşıdlarından fərqlənib. O, qorxmaz və mərd insan olub. Tədbirdə çıxış edənlər söyləyiblər ki, uzun illər düşmən tapdağında olan Azərbaycan torpaqları Ali Baş Komandanın rəhbərliyi altında məhz Hüseyn Qasımzadə kimi vətənpərvər, cəsur, mərd və şücayətli hərbçilərin hesabına işğaldan azad edilib. Şəhidin döyüş yoldaşlarının sözlərinə görə, Hüseyn Qasımzadə vətən müharibəsində əsl şücayət və qəhrəmanlıq nümayiş etdirib. Qeyd edək ki, Qasımzadə Hüseyn Həsənxan oğlu 2001-ci ilin iyulun 8-də Cəlilabad rayonunun Sərhəd Abad kəndində anadan olub. O, 2019-cu ilin iyulun 3-də həqiqi hərbi xidmətə çağırılıb. Xidmət etdiyi vaxtda qüsursuz xidmətinə görə kiçik çavuş rütbəsinə layiq görülüb. Hüseyn Qasımzadə vətən müharibəsi zamanı Tərtər Ağdərə bölgəsində düşmən tərəfindən atılan artilleriya mərmisinin partlaması nəticəsində aldığı qəlpə yarasından şəhidlik zirvəsinə yüksəlib. Onun nəşi noyabrın 1-də torpağa tapışırılıb. Qasımzadə Prezident İlham Əliyevin sərəncamları ilə vətən müharibəsində göstərdiyi igidlik və qəhrəmanlıqlara görə vətən uğrunda cəsur döyüşçü və su qovşanın azad olunmasına görə medalları ilə təltif edilib.